İranın Nikşehir şəhərində ölümlə nəticələnən silahlı hücum baş verib, belə ki, hökumət və ordu rəsmilərinin iştirak etdiyi mərasimdə qeyd alınan insidentdə 4 nəfər həlak olub, 2 nəfər də yaralıdır. Həyatını itirənlər arasında Bent şəhəri şurasının rəhbəri Yusif Şirani və Sepahın bu şəhərdəki korpus komandiri də var. Hücuma görə məsuliyyəti hələ ki heç bir qruplaşma üzərinə götürmüyüb.